Min bereket halal nimet. Rokul boyalarının baş sponsorluğu ile Expo Canaklar. Baş... Sen de fikirin her siyah sahibi sen. Yapma. Bu şalağı yapma. Beğendin mi? Çok beğendim. Deyim haranın yemeğiydi. İstanbul lahmacunu. Bey. He. Adam mı? Bana bu ev yemeği tadı. Değil, paketler orada. Üstüne yazılır. Bey. Benim. Bugün oradan ye, sabah pişirersen. Mehmet sabilerini çorlattı. Kayala! Hay John Talih. Bana çay getir. Sabilerini çorlattı. Kulu öyle de ama bir çay getir. Ay kayala bu. Talih bana çay tapşırıp... ...bilmir ki ben çay demliği bilmirim. Bir yarıga. Berga. Asıl bergamot ətirli çay, özdə paket çay. Yaxşı, yaxşı, yaxşı. Zəli, zəli. Gətdin. İş tali, yuş olsun. Sağ ol. Sevgilərim, pozum. Yaxşı yadıma düşsən, çay dəmləyə bilmirdin axı. Necə hazırladın bunu? Tali, siriydi ama sirimi sənə açıram. Bu berganı paket çaylarıdır. Asıl bergamot ətirli çay. Fincana suyu tökürsen, paket içine salırsan, çayın hazırdır. Muş olsun. Çok tatlı da, güzel de ətri var. Bütün yorgunluğu məsəlini getirir. Min bərəkət halal nemət. Rokul boyalarının baş sponsorluğu ilə Expo Canaqlar. Reklamlardan sonra devam edəcək. Min bərəkət halal nemət. Rokul boyalarının baş sponsorluğu ilə Expo Canaqlar. Reklamlardan sonra devam edir. Yazıb sizə bildirirəm ki, İmza məhəbbət. Zarina xanım çox gözəl məktubdur, tutarlı məktubdur. Bununla uşağı mənə verməsələr, bəsdə getdi 12 illik sroka. Amma xahiş edirəm, bax. İmza yerində məhəbbət yox. Məhəbbət. Böyük hərflər. Böyük hərflər. Çox gözəl məktubdur. Çox. Amma açıq deyim, o qədər tutarlıdır ki, mən bilmirəm hansı yolla öz minnətdarımı sizə bildirim. Pul yolunu unudum. Ehtiyacım yoxdur. Çox sağ olun. Başqa hansı yolla istəyərdiniz? Zarin xanım, bu məktubun əsasında indi görün məhəbbət. Keçmiş qaynanası bəstini, 12 sroka necə soxur, öz evladlarını görün necə qoşacaq. Amma bir dənə xahiş edirəm, indi biraz imkan o qədər deyil. Qoy bu iş qutarsın, bu proses bitəndən sonra sizinlə mütləq görüşərik. Harada deyirsiniz, görüşərik. Uzatmaya da bilərsiniz. Onda bizim evdə. Gəlin, evdə hələ yox. Sonra yer təyin edirək, bir dənə Zarinə xanım, xahiş edirəm sizdən. Bir dənə, əgər qol çəkmək lazımdırsa, deyin, haradan qol çəkim? Burada. Əlim düz gedir. Puluna və hə? Həzən mənim obyektimlə qoçuluq eləyirəm, maya düşmürəm, hə? Sən kimsə... Amma qoçatından qəşək gedər, ha? Duzluq yərlə də pis götməz, dözmür. Baya düşdüyüm mənə, səni həyatdan silərəm. Silərəm! Fıx, yarıq tərəf silə. Sən mənim zakuskamı belə atdın, ha? Ha? Ha?
ne dad? Bu ne? Bəsdi qala. Hanca? Bu ne kuklalar da böyle? Senin tepene taş düşmesin. Seherden 100 dəfə sağ dedim ki, yığıştır onları burada. Yığıştır onları burada. Mən dedim, mən içdim. Məhbət, başı götür. İnan ki, bunların hamısını sən xoşbaxtlığın üçün eləmişik. Ha, məhbət, artık siz bədbaxt. Belə keç görmə, ha. Belə keçəz, belə keçəz. Məhbət, bədbaxt eləmişsiniz, he, bədbaxt elə. Ha, bu ne de, ha? Bu ne kuklalarda alıp verirsiniz mənim candardan candırma? Ha, mənim candardan candırma tank alın verin, avtomat alın, o əli silahı örgəsin, maşın alın verin belə qabağı qaldırmış. Ha, bu avtoşluq eləsin, he? Mənim oğlanlarıma bu ne kukladırsan verirsən, ha? Yaxşı utandın, yaxşı utandın, sən inandın. Qırmızı kukla da verin. Bıra bax, hey! Bıra bax, bıra gəl. Ha? Sən nə var? Ha, bax, sevdiyinəm. Qanun uzaqsa kəbinə girərsən, onda da istəsən uşağına avtoma salarsan, istəsən vert alıyor. Pıs böyre. Ay Cina xanım, heç olmasa 200-300 elə də, 100 də şillərinə verir. Eyv yox, etdə 200 elə, tarıxma da bir qoy görək. Qismət! Bura gel görüm, tez elə. Ha, tez bura gəl, tez elə, bizi qana sal. Tam, tam! Ben müştəriyə əl qaldımsan, cəhənnəm ol, get bir yerdə, bir xarabanın bir cüncündə gizlən ki, mən görüm o pulları nətər qaytarım, neyliyim, ala, rədd ol, yürü, ol, kaş, sənin üstündə iki qat xərcə düşəcək. Get, an, getin bunun qaytarmalıyam ya yox, yeri! Sən qorxusun. Cəhənnəm ol, alka, cəhənnəm ol. Ağlasın, amxarım. Bak, banketin pulunda. Az belə qazandı. Nə istəyirsən? Hayda, məhbət belə oğlan döydü. Nətər oğlan? Belə bomba oğlan idi, məhbət. Bəli, bəli. Məhbət xristal stakan idi, durmuşdu ən gözəl yerdə, par-par parıldayırdı. Bəli, mən məhbətdən su içirdiniz, hə? Mənə xristal stakanı götürdüz, saldız yerə, çatdatdız. Məhbət doldu, çatdaq məhbət. Bəli! Bara görəcəksin, mən vəkilə ərcə yazdırmışam, sizi məhkəmə verəcəm, öz candarımı candaruma qovuşacam. Bəli! Nə var? Mən heç kimlə qorxmuram. Nə qorxma? Mən gedirəm, vəkil gələcək, ərcəni verəcək, verəcək məhkəmə. Getdin sroka bəsdi qala. Hansı bəsdi srok bəsdi? Bəli! Uşaqlara nə lazım olsa zəng eləyərsən. Yaxşı. Ay, mama. Deyirəm, ama yaman suaf qazandıq. Məhəbbət Cahandarına cıxındırı gördü. Kəpənə taş düşməsin. Az götür onları buradan. Apar o tərəfə. Yəyə, mən xoşməyəm. Hansı verişlərini yaxşıdır, ona qaytarım, ona basar. Talih xəyaldır, sığortadan zəng eləyir. Götür, görmədiyik. Ay, yox, evdəyəm. Zəngi basıram, qoy məni yığmasın. Ben evdəyəm, bugün istirahat eləyirəm. Qutardı, xəyal, məni yığma. Saxla, baxaq, nə dedin? Aha, bax. Mən cavab verim də. Gəl, gəl, gəl! Ay, mət, nə cavab versən, istəyir, babamızı, nə daxsan, ay, baş qonurum, xəyal dincəl də, xəyal dincəl də. Ha, nəsə olub, gedərik də, ha? İndi yuxum gəl, gedək yataq. Tezdir, Halil, sor. Tez zat dedim, dur, gəl. Yataq, yataq görə başımıza nə gəlir. Yaxşı, gəlirəm. Gəlirəm. Yataq. Hə, yataq. Baxın. Oh,
Tale. Hacan. Səhərə yaxın hardan gəlirsən sən? Ay ömrüm, mən gəlmirəm, mən gedirəm işə. Yəni yatdım, durdum, indi gedirəm işləməyə. Pul qazanmağa, ailə dolandırmağa. Sən deyə deyirsən. Amma heç ərə qulluq eləməyin yoxdur. Fıs ha fıs yatırsan. Durum sənə, səhər yaxın. Ya lazım deyə, gəl ömrüm, mən gedim. Belə şuna dur görüm. Talih, bu nədir? Bu nə pomada izidir? Qardaşın qismət öpür də. Qismət. Talih, qismət kimdir? Qardaşın kimdir? O xanımdır. Evdə? Evdə yoxdur, ev indisidir, evdə yoxdur. Yo, bizim ev səhərindir, siz heç narahat olmayın. Heç narahat olmayın. Ha xanım, da gəlim də denə. Çox üstünə getim. Dicinə da, nə cid ya? Dünya bəstək olan məhbət elə oğlan döydü. Məhbət oğlanların oğlan... Bəli, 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 məhbət xrustan stakanıdır, yuxarıda da. Bəli! Məhbət oldu, çatdaq məhbət! Bəli! O cahandardan cahandırma qovuşacam, başa düşdü. Bəli! Talih, cavab ver görün, bu kim neviydi? O nə qadın səsi idi? Ay, onun həm ürəyəm ağrı. Bizə güzür sıra. Cavab ver görün, o nə qadın səsi idi? O kimin neviydi? Ay, ömrüm... Ay, ömrüm... Ürəyəm ağrıyır, biraz ömrüyəm. Deməli, bir yoxsul ailə olur, üç uşaqlar olur, dola... Ay, bunda nə var? Dən görüm, onda şey eləyək, ha? Sakit! Talih! Həmən bir şey var. Sarılır boynumdan öpür, qucaqlaşırıq, bir 10 dəqiqə dururuq. Yəni. Sən başqa mən yemiş də gətirin. Yox, yemirəm, Ahmet. İştah yoxdur. Yə, Talih. Yə, Talih. Sən? Sən başqa yemiş də gətirin. Yox, iştahım yoxdurum, yemirəm. Ah, çocuğumun qolundan parçalayan bunu! Qismət öpür, bari qismət öpür!